Hörmətli izləyicilər, videonu izləyib şərh yazmağı və kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürümüzü bildiririk. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisinin müavini Sədrəddin Əliyev 14 fevral 2024-cü ildə Tovuz rayonunun Dondarquşdu kəndində 2023-cü il sentyabr ayının 19-u və 20-si tarixlərində düşmənin törətdiyi təxribatlara son qoymaq məqsədi ilə şanlı ordumuzun keçirdiyi antiterror tədbirləri zamanı şəhadətə qovuşmuş Qasımlı Nicat Elşanoğlunun valideynlərini, doğmalarını ziyarət etdi. Şəhidin doğulub böyüdüyü ata ocağına kənd axsaqqalları, ziyalılar, şəhid valideynləri, 1-ci Qarabağ müharibəsi veteranları, qazilər də təşrif buyurmuşdular. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyevin 7 noyabr 2023-cü il tarixli sərəncamı ilə Nicat Elşan oğlu Qasımlı vətənə xidmətə görə ordeni və vətən uğrunda medalı ilə təltif olunub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi olduğu Türkün Fəxri qəzetinin yanvar buraxılışını Sədrəddin müəllim Elşən Ataya təqdim etdi. Qəzetin ictimai müxbiri Firuzi Əliyevin şəhid Nicat Elşən oğluna həsr etdiyi məqalə də qəzetin yanvar nömrəsində dərc edilmişdi. Bugün biz Tovuz rayonunun Dondarquşdu kəndində daha bir qəhrəmanımız Qasımlı Nicat Elşan oğlunun ziyarətinə gəlmişik. Milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan bir cəmiyyət olaraq biz daim şəhidlərimizi ziyarət edirik və buna da borcluyuq. Məlumat üçün qeyd edim ki, bizim qəhrəmanımız 2003-cü ildə məhz gözün bu kənddə asmış bir qəhrəman, bir vətənpərvər övlad kimi böyümüş, Bakı Dövlət İnşaat Mühəndisləri İnstitutunun nəzdində olan kolleci qurtarmış, fərqlənmə diplomu ilə və hərbi xidmətə yola düşmüşdür. O hərbi xidmətə gedərkən Elşən atasının dediyinə uyğun olaraq elə bir xidmət dövrü keçəcəm ata demiş, bir qəhrəman olacaq, mənlə fəxr edəcəksiniz. Biz belə çəkilişlərdə həmişə doğrudan da belə işlərin şahidi oluruq Elşən qardaşımız. Şəhidlərin öz dilindən deyilən sözlər elə bir ki, onların əvvəlcədən, necə deyərlər, həyatında başına gələcək bir hadisələri əvvəlcədən onlar düşünülmüş şəkildə deyirlər. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Biz də həmişə mübarizlər olaraq şəhidlərimizi ziyarət etmək, onları gələcək nəsillə tanıtdırmaq üçün həmişə çalışırıq və buna da borcluyuq. Allah qazilərimizə can sağlığı versin, Allah dövlətimizi qorusun. Əlbəttə, dövlətimiz şəhidlərlə bağlı tədbirlərin keçirdiyi, istəyir televiziya ilə, bütün qəzet ilə, jurnallarla, amma biz mübarizlər olaraq bu sahədə həmişə dövlətimizə dəstəyik və biz Türkün Fəxri qəzetində də qəhrəmanımız haqqında məqalə yazmışdıq və mən indi Türkün Fəxri qəzetinin məqalədə olunan, dərc olunan bizim qəhrəmanımız haqqında məqaləni də mən şəhidimizin atasına təqdim eləyəcəm. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. İndi biz, yəqin ki, Elşən qardaşımız, biz qəhrəmanımızın qəbri ziyarətini eləyərik. Yəni, biz buna borcluyuq. Biz bu işləri görməklə, biz şəhidlərimizi gələcək nəsilə bir vətənpərvər necə övlad kimi böyüyüblər, yetişiblər. Onlar bizim baş tacımızdır. Bu ev ocaqdır. Mən həmişə deyirəm, bizim rayonda da deyirəm mən, bizim iş yoldaşlarımızdan Kəlbalaya gedənlər olub deyiblər ki, bura gəlməyin, hər az bir şəhid evi ziyarət edin. O ev ocaqdır. Allah rəhmət eləsin şəhidlərimizə. Ağsaqqallarımız nə istəsəz deyə bilərsiniz çəkilişimizə. Çox sağ olun, gəlirsiniz, gəldiyiniz, təşəkkür edirik. Bu şəhidlərimiz bir bayraq qədər dostumuza görə səmimiyyətdən təbrik edirik. Allah bay eləsin, Allah can sağlıq etsin. Cəmi, vətən torpağın gəl şəhidlərimizə də hamısına yeri cənnət görsün, cəmi hamısına rəhmət eləsin.
əsgər Oca əmanəti, o əmanəti Bu günlərim bizim YouTube kanalımız var, mən Elşən qardaşımıza demişəm Mübarizlər Cəmiyyəti, yəni Burada olan çəkilişi mən qoymuşduq, YouTube-da var idi, yəqin ki baxmayıbsınız, abunə olarsınız, baxarsınız. Və mübarizin İbrahimovun da atası Akərim kişiyə Sədrəddin müəllim, mənim adımdan da o əliyə təşəkkür elə, Allah rəhmət eləsin. Anası gözəl bir söz dedi, biz həmişə bizim qəhrəmanlarımızdır bunlar hamısı, istəyir birinci Qarabağ, ikinci Qarabağ, biz fərq qoymamışıq. Amma həmişə nəsə istər istəməz şəhət valideynləri deyəndə deyir ki, mübariz İbrahimov elə bir ki, vətənpərvərliyin bir növrəsini qoydu. Bəli, elə deyir, deyir ki, bütün şəhidlərimiz onların davamçılardır. Amma Şamama anamız dedi, dedi Sədrəddin müəllim, xahiş eləyirəm, mən bütün şəhidlərin anasıyam. Şəhidlərimiz eynidir. Mənim balamı onlardan ayırmayın. Onların adından mən başsağlığı verirəm. Cəmiyyətimizin təsisçisi Əbülfət müəllimin adından başsağlığı verirəm. Allah rəhmət eləsin şəhidlərimizi. Bütün donların Azərbaycanın oğludur. Biz hamımız onların valideynlərinə, onlar təki oğul yetişdirən valideynlərə minnətdarıq. Onların qarşısında baş əyirik. El oğullar böyütdülər, bizə vətən üçün verdilər. Biz onlara ömrümüz boyu borcluyuq. Bu körpə uşaqları da həmişə o ruhda tərbiyə edirik ki, şəhidlərimizi heç vaxt unutmayın. Şəhidlər bizim baş tacımızdır. Onlar təkcə analarının, atalarının, valideynlərinin yox, Bütün Azərbaycanın övladlardır. Sizə də minnətdarıq ki, bugün şəhidləri yada salmışsınız, bunları yad edib. Elşən qardaşı baş sağlığı verib, onun oğlu üçün bu bulağa gəlmişsiniz və Elşənin yanında dayanmışsınız. Sizə də minnətdarıq və bütün kollektivinizə minnətdarıq. Sağ olun. Qeyrətli oğlu Babəkə Nəbiyə Taydır Mübariz. Ən böyük zirvəyə ucaldım bir an. Yaşa uğrunla yaşa mübariz. Düşmən mat qalıbdır, gəlmir özünə. Tor gəlibdir onun mənfur gözünə. Dünya inanmayır yalan sözünə. Elmin qəhrəman oğlu mübariz. Sədrəddinəm, coşub sevindim mən də. Sənin mərdliyini baxıb görəndə daim yaşayacaq xalqın qəlbində elmin qəhrəman oğlu mübariz. Bütün şəhidlərimiz mübarizdir. Gör nə qədər biz mübarizlər qazandıq. Allah rəhmət eləsin şəhidlərimizi. Sonra Dondar Quşçu kənd qəbristanlığında şəhidin məzarı ziyarət edildi. Ruhuna dualar oxundu. Mübarizlər Cəmiyyətinin təsisçisinin müavini Sədrəddin müəllim məzarlıqda uyuyan bütün şəhid məzarlarını ziyarət etdi. Məzar ziyarəti zamanı da şəhid Nicat Qasımlı haqqında xatirələr vərəqləndi. Bildirildi ki, o qısa, mənalı və gənc nəsillərə örnək olacaq bir ömür yaşadı. Bütün ərazilərin, günləri Azərbaycanın Dağlıq Qarabağ ərazisində, Xankəndində də Azərbaycanın bayrağı asılır. Nifrətə çevirdin baxışlarını Qan səkilərdən axışlarını olmuş baştaşlarını namusunu qeyrəti daşını şəhidlər nifrətə çevrildi baxışlarını qanlı səkilərdə naxışları güllərə qərq olmuş baştaşlarını Namusu qeyrəti daşır şəhid Dünyanın qeyrətə çalan odunuz Azadlıq odundan Küçüb ürəklərdə qalan oldunuz
yardı köksünüzü namert güller dondu dininizden vatan nağmesi indi yanalarım ahın alesi akan gözlerimin yaşı şehitler yardı köksünüzü namert güllesi. Bunlar Azərbaycanda tarix yazdılar. Gələcək nəsil bunlarla həmişə fəxr edəcəklər. Və gələcək nəsil belə bu qəhrəmanlara baxıb vətənpərvər övlad kimi yetişəcəklər. Mən həmişə deyirəm, bu çəkilişlərdə də sizdə mən baxdım. Biz YouTube-da da qoymuşuq. Orada bizim gənclər gör nə gözəl şeirlər deyirlər. O şeiri o gənclərə dedizdirən bizim qəhrəmanlarımızdır. Bəlkə bir 20 il, 10 il bundan əvvəl uşağa məcbur eləyərdin, o şeiri oraya da bilməzdin. Amma bir gün onlar ağlaya-ağlaya deyir o şeiri. Allah rəhmət eləsin şəhidlərimiz. Bir 24 saat çəkmədi bunların qəhrəmanlığı. 23 saat neçə dəqiqə, 49 dəqiqə belə. Yəni bir sutka çəkmədi. Amma görünə boyda ərazi işğaldan azad olundu. Yəni bu qəhrəmanlarla biz həmişə fəxr eləməliyik. Biz nə qədər acı olsa da, amma evlə də qürur vericidir. Mən məşğulluqda, üzr istəyirəm bir dəqiqə, dərs deyirdim. Bir nəfər orada bizim əlil var idi. Mənə dedi müəllim, Allahdan o qədər arzu elədim ki, mən şəhid olam, olmadım, o əlil idi. Onun maşını mən çıxardardım həmişə, dərsdən çıxanda o sürərdi, gedərdi. Yəni şəhidlik arzusunu yaşayan bizim qəhrəmanlarımız da olubdur. Ruhları şad olsun. Onsuz da ruhları şad olar. Onsuz da bir mənə şahı yetəməsi kimi tepəsi. Peyğəmbərimiz də buyur ki, bir mənalı. Qorxun şəhid gitmirsə, bu da sonra salsı yetəməsidir. Bu bir mənalıdır. Belə dağ vüqarlı, dağ qeyrətli şəhidlər qarşısında hamımız başa eririk. Onların valideynləri qarşısında, ay Elşən. Nicatın atanasının simasında bütün şəhid valideynlərinin dağ vüqarlı, dağ qeyrətli şəhidlərin qarşısında baş əyirik. Onlar 23 saatin içində Nicat, Səid, 23 saatin içində onlar öz adlarını tarixə qızıl hərflərlə yazdılar. Bundan sonra onların heç bir unudulmaq haqqı yoxdur. Şəhidlər vurulanda ölmürlər, onlar unudulanda ölürlər. Çox güman ki, biz də şəhidlərimizi heç vaxt unutmarıq. Bu balaca körpələrə də həmişə şəhidləri aşılayırıq. Nənə, biz də gedirik şəhidlərin üstünə. Allah onların valideynlərinə can sağlığı versin ki, bizim üçün səbir versin. Elə övladlar yetişdirib, ağaran saçlarına, bütün şəhid valideynlərinin ağaran saçlarına qurban, gözlərindən axan yaşlara qurban olaq. Biz hamımız onların valideynlərinə də borçluyuq özlərinə də bugünkü günümüz üçün. Sizlərə də minnətdarıq bugün Elşənin yanındasınız, bütün şəhidlərin yanındasınız. Allah rəhmət eləsin. Çəkilişdə göstərdiyi təşkilati dəstəyə görə Milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət Şahmarova, təsisçinin müavini Sədrəddin Əliyevə, Aran uşaqlarının sağlam gələcəyi İctimai Birliyinin sədri İbrahim Hüseynova təşəkkürümüzü bildiririk. Montaj Rəşad Xaliqov, səsləndirdi Anar Əhmədov.